Hər vaxtınız xeyir olsun. 2 sot yarım torpaq sahəsində Kubcalı 4 otaq həyət evi satılır. Qarşısında eyvanı da var, ətrafı tam yaşayışdır. Həyətə iki maşın rahatlıqla daxil olur. Həyət üçün sanitar qovşaq da inşa olunub. Sol tərəfdən evin arxasına, sağ tərəfdən də zirzəmisinə keçid var. Mərkəzi yoldan 100 metr məsafədə yerləşir. Sənəd də paket kubcadır. Qeyd etdiyim kimi əsas yola da çox yaxın məsafədədir. Daxil olaq evə. Evdə hal-hazırda tamamlama işləri gedir. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən də eyvana keçid var. Solda bir otaq, ikinci yataq otağı, sağda üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə, yer istipoldur və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunub qonaq otağı. Pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Yerləşmə yeri də Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Mərkəzi yoldan da 100 metr məsafədədir. Evin qiyməti 106 min manat, sənədləri tam qaydasındadır. Real alıcıya da endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 106 min manat. Real alıcıya endirim olacaqdır. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.